Salyanlılar müstəqilliyimiz uğrunda canını fəda edən şəhidlərin xatirəsinə ucaldılan abidəni ziyarət ediblər. 20 yanvar şəhidi Elçin İmanovun, eləcə də ərazi bütövlüyümüz uğrunda canından keçən şəhidlərin şəhər qəbirstanlığındakı məzarları da ziyarət edilib. Heydər Əliyev mərkəzində isə 20 yanvar qırğınları adlı rəsim sərgisi və şəhidlər ölmür musiqili ədəbi bədi kompozisiya nümayiş etdirilib. Saat 12:00-da isə şəhidlərin xatirəsi bir dəqiqəli sükutla yad edilib.